Mən Vəli İsrafilov, üzgüçü üzrə Paralimpiya çempionu. Qazandığım uğurlarıma görə müəllimlərimə borcluyum. Salam, Cülayə müəllimə. Salam, Vəli, salam. Mənim, necəsən oğlum? Yaxşıyam, salam, siz necəsiniz? Dedim, ol, elə zəng eləyim, müəllimlər günündə elə buyurun, sizi təbrik eləyim. İndi uğurlarında sizin əziyyətiniz oldu. Minnətlərim, Vəli, çox sağ ol. Siz də sağ olun, əziyyətiniz çox olub istəyir. Uğurlarım bol olsun, biz sənə fəxr edirik. Həmişə səsin ucalardan gəlsin, bunlar da yüksəkliklərdə. Sənə fəxr edirik, həmişə bayrağımız ucalara qaldı. Çox sağ olun, sağ olun. Olsun. Çox sağ olun, minnətlərim, Vəli. Sağ olun. Sağ olun, sağ olun. Sağ olun. Əziz müəllimlər, İdman TV sizi ürəkdən təbrik edir və çəkdiyiniz zəhmətin bəhrəsini görməyi arzulayır. Bəs sən nəyi gözləyirsən? Elə indi zəng et, təbrik et.